Salam əzizlər məhtəb tamaşaçılarımız, hər vaxtınız xeyir olsun. Hamımız eyni məkanda, eyni ünvanda, ITV bir kanalda xoş gördük sizləri, hörmətli tamaşaçılarımız. Yenə də teleaparatçımız mən olacağam, Tural Turallı. Efirimiz, məkanımız, ünvanımız isə dəyişməz olaraq qalır, hörmətli tamaşaçılarımız. Yenə də ITV bir kanalı. Bir-birindən gözəl müğənnilərimizlə sizin qarşınızdayıq, hörmətli tamaşaçılarımız. Son zamanlar gündəmi zəbt edənlər və kanallardan uzaq düşənlər, öz istedadıyla önə çəkilənlər və tüklərə son. Deyəcəksiniz, bu nə yəni, müğənnilərin içində dəvət etmişik, amma onun da bir səbəb var əlbəttə ki, dəvət etməyimizin. Çox danışmadan hörmətli izləyicilərimiz, qonaqlarımızı sizə dəvət etmək istəyirəm. Gözəl səsə sahib olan müğənnili Vüqar Qarabağlı. Xoş gəlmişsiniz siz də öz növbənizdə. Öz işinin peşəkarı, sevimli lazeroloq Günay Əskərova. Xoş gəlmişsiniz siz də öz növbənizdə. Musiqilə ilə gündəmi zəbt edən Elçin Göyçaylı. Siz də öz növbənizdə xoş gəlmişsiniz. Gənc istedadlı müğənnili Günay Mürsəvi. Siz də öz növbənizdə xoş gəlmişsiniz. Hələ ilk öncə, yəni Vüqar bəydən başlayardıq. Vüqar bəy, siz də götürüb tamaşaçılarımızı salamlayardınız. Tamaşaçılarımızı salamlayıb və Vüqar Qarabağlı desəm, özünüzü bizə və izləyicilərimizə necə tanıdarsınız və çatdırarsınız? Təşəkkür edirəm əvvəla dəvətiniz üçün, minnətdaram. Bütün dəyərli dostlarımızı salamlayıram. Hər birinizə xoş, gözəl günlər arzu edirəm. Ekran başında izləyən tamaşaçılarımızı salamlayıram. Vüqar Qarabağlı deyəndə hər kəs məni bizim gözəl sənətkarımız Rəmiş müəllimlə yada salır. 6 yaşımdan çünki bu böyük sənətkarımızın yanında olmuşam. Gözəl bir-birindən dəyərli məclislərdə olmuşuq, gözəl konsertlərdə olmuşuq. Bir növ, necə deyim, o deyir, baxıb ürəklə ifa etdiyim zaman, o gözəl sənətkarımızla işlədiyim zaman olub. Allah buradan gözəl sənətkarımıza uzun ömür can sağlığı versin, Allah şəfasını versin inşallah. Yəni, onu çox istəyirəm, bunu hər kəs bilir. O da məni nə qədər çox istəyir. Allah onu var eləsin. Və qismət belə oldu ki, yəni o zamandan sonra Heydər Əliyev sarayında gözəl bir müsabiqədə laureat oldum, birinci yer oldum. Ondan sonra həmən sarayda, Heydər Əliyev sarayının artıq müğənnisi deyərdim, fəaliyyətini göstərdim. Filarmoniyada, ondan sonra Rəşid Behbudov adına sarayda, bir çox yerlərdə oldum. Yəni, bu yöndən tanındım. Bu yöndən, yəni, öz kütləm arasında tanındım deyərdim. Amma heç vaxt belə can atmadım ki, tanınım, populyarlaşım. Bilirsiniz, ən gözəl verilişlər və ən gözəl efirlərdə olmuşam. Samballı veriliş və samballı efirlərdə olmuşam. Yəni, hər zaman seçmişəm bir-bir. Bugün bura gəlməyimdə səbəbkarı sizsiz. Bildirdiniz ki, qonaqları soruşdunuz bəli. Və bildirdiniz ki, çox kanallara getmirəm. Bəs kanallara getməməyinizin səbəbi yəni nədədir? Baxır da o verilişə ki, məsəl üçün deyərdim ki, bu dəqiqə bugün ITV, məsəl üçün o öndə gedən verilişlərlə bir tutum, yenə də həm özümü, həm də sizi aldatmış olaram. Amma o mənim üçün önəmli deyil, öndə getdi, sonra gəldi. Belə şeylər önəmli deyil. Əsas o da insanın necə qarşılanmağı, onunla necə rəftar olunması. Əsas budur. Bugün də bir çox efirlərimizdə oluram, amma əvvəlki kimi olmuram. Çünki bilmirəm o nədəndir. Yəni, mənə elə gəlir ki, həmişə sənəti olan insan, yəni musiqini, mən tam təhsilim var da musiqidə, sənəti olan insan biraz... Yəni, musiqi təhsili biz var. Əlbəttə. Biraz gözləyir ki, onu dəvət etsinlər. Sənəti olmayan insansa hər zaman dolayı yollarla gedib bir yer tapmağa çalışır. Bir söz deyim də, Vüqar bəy özü efirlərə çıxıb, yoxsa efirlər sizi dəvət edib? Efirlər dəvət edib, həməşə, bəli. Bəli, mən sizin haqqınızda məlumat araşdırarkən gördüm ki, yəni ATV-də də sizin video kadrlarınız yayınlanıb. Çoxdur. Bəli. Çoxdur. Çox kanallarda. Yəni kanalların adını bir-bir çəkməyə ehtiyac yoxdur, bəli. Bütün kanallarımızda yox, olmuşam. Yəni, dövlət kanalımız olduğuna görə bəli. Mən o kanalımızın adını çəkdim, ona görə də ki, yəni sizə də işlərinizdə uğurlar arzu edirəm. Çox sağ olun, mən də sizə uğurlar arzu edirəm və burada əyləşən çox dəyərli dostlarımıza uğurlar arzu edirəm. Minnətdaram. Elçin bəy, buyurun. Son zamanlar Elçin bəyin belə deyərdim ki, gündəmi zəbt edib musiqiləri ilə. Və Elçin bəy, neçə ildir sənətdəsiz? Salamlayıram əqla hər kəsi, mən də tamaşaçılarımızı, dostları salamlayıram. 2013-dən başlamışam, sırf yəni, 2013-dən başlamışsınız. Bəli. Aralar olub fasilələr sənətinizdə. Bəli, əlbəttə ki.
Neye göre məhz aralar, fasilələr vermişsiniz? Biraz problemlərlə bağlı biraz ara bırakmışıq. Amma 2018-dən yenə başladım. 2018. Tam, bəli. Amma onu deyərdim ki, Elçin bəy, sizin son bir ildə, yəni musiqiləriniz gündəmi zəbt edir. Bəs ondan öncə nəyə görə, yəni musiqilərinizi dinləyən və yaxud da ki, nəyə görə bəs ondan öncə gündəmdə deyildiniz, ondan öncə nəyə görə bəs izlənmirdiniz, izləyici kütləsi qazanmamışdı, sırf yəni indi qazanmışsınız. Ona səbəb olan nədir? Bilirsiniz necədir? Dinləyiblər, ondan qabaq da dinləyiblər. Sadəcə kütlə söhbəti var. Bu bir məsəl var, deyir, əkəsən ki, bəhrəsini görəsən. Əziyyət çəkəsən ki, bəhrəsini görəsən. Bəli. İndi bu da əziyyət çəkmişik, indi bəhrəsi də ikildi, hə. Ən çox yəni dinləndə mən yəni sosial şəbəkələrdə də musiqilərimizdən yazanda gördüm ki, ən çox paylaşılan musiqilər son bir ildədir. Onun üçün məhz mən sizə o sualı verdim ki, nəyə görə məhz bir ildə? 2019-da Aydədə mahnım yaxşı işlədi. 2 il bundan qabaq. Özünüz yazırsınız musiqilərinizi, yoxsa? Yox, dostlarımız yazır. Məsələn, Aydədə mahnısı Murad Ağdamlı yazıb bizə. Hə, bax, yaxşı. Dostumuzdur. Yalnız ancaq öz repertuarınız, yəni özünüz yəni yazıb oxumamışsınız heç bir zaman. Yox, elə mahnılarım var, oxumuşam, özüm də yazmışam. Bəli, Günay xanım, yenə də Gözəl xanım, bəli. Siz də deyərdim ki, yəni Lazirolog, ən çox sevilən yəni Lazirologsuz da belə deyərdim, Günay xanım, çox izlənirsiniz və sosial şəbəkələrdə sizin necə deyərlər, video kadrlarınızı, sənətinizi, yəni oğurlayanlar oldu. Günay xanım, yəni onlara münasibətiniz necə olardı? Ya, və yaxud da ki, sənətinizdən siz razısınız? Əvvəla mən də hər kəsi salamlayıram. Çox sağ olun dəvətiniz üçün. Bəli, bəli, olub, elə bir şeylər olur. Olub. Bəs sənətinizdən razısınız? Bəli, əlbəttə. Sənətinizi kiməsə qurban verərdiniz? Yox, baxmayaraq mən bu sənətə özüm tək gəlmişəm, öz ayaqlarım üstə tək durmuşam. Bəli, olar, çox möhkəm yəni xanımsınız. Öz ayağınız üstə duran, yəni durmağı bacaran bir insansınız. Yəni kiməsə qurban vermək istəyərdiniz? Elə bir an olar ki, yəni ona kiməsə qurban verəsiniz sənətinizi? Olar, olar, bəli. Olar. Neçə ildir çalışdığım sənəti mən heç vaxt yəni qurban verməzdim kiməsə. Yəni amma nə bilim vallah yenə də. O hər kəsin öz fikridir. Bəli, biz də sizin fikrinizə hörmətlə yanaşırıq Günay xanım. Çox sağ olun. İki Günay xanımlar var, gənc istedadlı Günay xanım. Günay Mürsəvi. Günay Mürsəvi. Günay xanım, sizin yəni ilk təhsil almağınız, musiqi təhsiliniz var? Əvvəla hər kəsi salamlayıram. Çox dəyərli musiqiçilərlə bir yerdə olduğum üçün çox şadam. Sizə də təşəkkür edirəm dəvətiniz üçün. Yox, musiqi təhsilim yoxdur. Bəs hər hansısa bir ailəvizdə, yaxınlarınızda, qohumlarınızda bəs necə oldu? Yəni xanımsınız da ən azından. Yəni musiqiçi, müğənni olmaq yəni fikrinə düşdünüz. Belə mamamın da səsi yaxşıdır, bacımın da, ancaq yəni heç kim müğənnilik eləməyib də. Ancaq mən nə bilim belə oxudum, gördülər ki, səsim yaxşıdır. Bir iki müğənni tərəfindən bəyənildi. Sonra başladım belə yavaş-yavaş oxumağa. Bəli. Qarşıdan sevgililər günü gəlir və bütün sevgilisi olanları ürəkdən təbrik edirəm. İnşallah sevgililər gününə sevgilisiz girənlər üzülməyin. 8 marta çünki anasız girənlər də var. Və mənim bu anda, çünki nəyə görə onu dedim, bacımın doğum günüdür və ona uzun ömür, bacım Aysel'in doğum günüdür və ona uzun ömür can sağlığı arzulayıram. Və bacım uşaqlarının da adını xatırlatmaq istəyirəm ki, qızı Səkinə xanım və oğlu Ümid onu ürəkdən təbrik edir. Və mən də uzun ömür can sağlığı arzulayıram. Bir kişi geyimləri mağazasına təşəkkürümü çatdıran başda Fəxriyə xanım və Nəsim bəy olmaqla ünvan. Neftçilər metrosunun yaxınlığı Qara-Qaraya prospekti 81. Siz də zövqlü kişi geyimləri əldə etmək istəyirsiniz və onda Stil Kişi Geyimləri mağazasına müraciət edə bilərsiniz. Əlaqə telefonu 055-496-97-17 telefonu sizin ixtiyarınızdadır, hörmətli tamaşaçılarımız. Və onu nəzərinizə çatdırım ki, mənim adımdan gedən hər bir izləyiciyə 20% endirim olacaq. Və bir də təşəkkürlərim olacaq əlbəttə ki, Günay xanımla bağlı. Siz də xoşagəlməz tiplərdən azad olmaq istəyirsinizsə, onda
Əhmədli metrosu yaxınlığında yerləşən Gülmən xanıma deyəli müraciət edirsiniz və əlaqə telefonu 055-346-786 və burdan Şəbnəm xanımı da salamlayıram. Gülmən xanım bacısını salamlamasam hər dəfə gedəndə yəni xoşbəxtliyi qarşılayırlar ki, bacılar. Onun üçün salamlayıram və sizdən bağrıma batıram burdan. Nə yaxşı varsınız və nə yaxşı ki, bitirlər. Gəlsin Ülqar Qarabağdan gözəllik. Yandım ayaman ayaman ayaman, öldüm ayaman ayaman ayaman, sevdim ayaman ayaman ayaman, Leyla'yı. Musiqini kime həsr etmişsiniz? Və elə bir musiqilər olub ki, kiməsə həsr edəsiniz musiqini? Bax, bu sual hər zaman verilir. Mən söyləyərdim ki, bir musiqini içdən oxumaq, kiməsə oxumaq demək deyil. Bunu mən öz ürəyimdə yaşayaraq oxuyuram. El də mənim öz ürəyimdə də təbii ki. Amma kiməsə həsr elədim, ona oxudum, bunu oxudum, yox. Mahnını özüm üçün oxuyuram, yaşayaraq oxuyuram. Bir mahnını xoşlamıramsa, yəni sevmirəmsə, onu mən mümkünsüz bir şeydir ki, oxuyam. Amma bu gözəl musiqi, gözəl mahnı
bizim güzel aşığımız əsker kardeşimize aitti. Alican dostumuz oxuyub bu mahnını çok güzel şekilde. Birinci əsker kardeşimiz oxuyub çok güzel. Ondan sonra Alican oxuyub, o da mühteşem. Ondan sonra mənim ifamda səslendi, bilmem ne kadar güzel, yaxşı, pis alındı. Esas olduğunu izleyiciler karar verer. Ve buradan da əsker kardeşime xüsusi teşekkür ederim. Ben mahnının icazesini almamıştım oxuyan zaman. O mənə yazmışdı ki, WhatsApp vasitəsilə çok keşeng oxudun, həqiqətən güzel ifaydı və oxu deyə. Və mən ona teşekkür edirəm buradan ki, yəni bu qədər dəyər verdi. Yəni o da hər insanın ürəyi deyil ki, götürək ki, məsələ yaza. Onun bu gözəl ürəyinə görə teşekkür edirəm. Biz sizə teşekkür edirik, gözəl ifa etdiyiniz üçün. Hoşdur, teşekkür edirəm. Elçin Göyçaylı. Elçin Göyçaylı'nın səhifəsi, sosial şəbəkələr bilirsiniz ki, əzirməsi tamaşaçılarımız bugünkü gündə öndədir, məşhurdur. Yəni nə olursa ən birinci sosial şəbəkələrdə yayımlanır. Elçin Göyçaylı'nın səhifəsində baxarkən 44 günlük vətən müharibəsi dövründə əskərlərimizlə video kadr paylaşırdınız. O video kadrlar reklam xarakterli idi, yoxsa əskərlərimizin yanında olduğumuzu müğənnilərimizə, tamaşaçılarımıza, izləyicilərimizə çatdırmaq istəyirdiniz? Deməli, o video ikinci bir gedişimizdə olmuşdu. Dostumuz, müğənnimiz var. Onunla gedəndə. Yəni, biz çox olmuş orada. Əskərlərə kömək məqsədindən getirdiniz? Əlbəttə ki, bəli, bəli. Yardım aparmışıq ora. Video çəkməkdə yəni məqsəd nə idi? Olur, video bir, o mahnı biz yazmışdıq. Mənim gözəl dostum Mətləb Misirov yazmışdı o mahnı. Təşrif edəcək ki, kimiz oxuyaq, duet oxuyaq. Onu da deməli, hələ mahnı YouTube-a verilməmişdim. Mən o kadrı bilirəm siz, hansı Qubadlının dağları, gözəl yaylaqları, bəli. Ağdaş, canım ağdaş, mincə sevir. Bir sən qardaşlar nə deyir? Qubadlının dağları, gözəldir yaylaqları, boşaldın torpaqları, erməni yalçaqları, boşaldın torpaqları, erməni yalçaqları. Ay biz gedirik qabağda, düşməni dağda dağda, göysə zəngəzur əli, bizimdir Qarabağda. Biz gedirik qabağda, düşməni dağda. Hə, bəli, mən oxumuşam. Orada yəni elə bir, belə deyək də, apardıqlarımızı düşürdüb, qaydanda hələ adi bir, elə bir selfie kimi bir kamera çəkdim, o da işlədi. Yəni belə də hamımızın borcumuzdur, getmişik, 51 gün orada olmuşuq, getib gəlmişik. Bilirsiniz, mən nəyə görə məhz o sualı verdim, çünki elə bir izləyicilərimiz görürsünüz də, yorumlarda bildirirlər ki, yəni reklam xarakterli oldu, getdi, yəni elə bir müəşhurlarımız oldu ki, hətta onu deyim ki, çəkin fonda pul köçürərkən çəkin şəklini çəkib paylaşırdılar. Yəni siz də onu yəni reklam xarakterli olsun deyə. Çünki mən onu başa düşürəm. Yəni amma yəni izləyicilərimiz onu yəni izləyicilərimizə biz onu necə dərk etdirə bilərik? Yəni necə satıra bilərik? Mən bir söz deyim. Mən yəni belə bir çıxmasın. Atam, babam hamısı Göyçaylıdə. Amma bizim hər birimizin torpağımızdır bu. Düz deyirsiniz. Siz düz ifadə edirsiniz. Mən çox indi ad çəkmirəm. Elə sənətkarlar gördüm ki, təmiz döyüşdə deyəndən sonra getdilər. Dedilər Şuşa, mən gəlmişəm, Şuşa, mən gəlmişəm, hə. Amma mən özümə çox istəsirlədim. Olan müddətdə orada oldunuz. Yəni ona ayın 29-undan orada olmuşam. Dostumuz Babək Niftəliyevlə, əməkdaşımız, yəni mənim dostumdur, yaxın. Yəni 29-undan biz, yəni demək olar ki, 3 gün orada qalmışıq, 2 gün burada qalmışıq, 3 gün orada qalmışıq. Bu olaraq bəs sərbi xidmətə yazılmışdır. Bəli, getmişəm, Göyçayımızda, bankomata getmişəm. İndi müəyyən səbəblərə görə yəqin ki, məsləhət görməyiblər. Əlimizdən bu gəlib bunu deyiləmişik. Mən siz düz vuruqladınız, yenə deyirəm. O qədər gördü ki, döyüşdə qutarından sonra şəkizlə çəkdirməlidir. Bəli, mən sırf yəni olan şeydir. Olan şeydir. Ki, yəni, çünki elə məşhur oldu, çək paylaşırdı, elə məşhurlarımız oldu. Gedib döyüş bitdikdən sonra gedib video kadr yayınlayırlar. Elə bir məşhurlar olur ki, əskərlər nəsə pay göndərdilər. Amma əskərlərə bəlkə də heç gedib o çatmırdı. Amma onu video kadr kimi yayınlayırdılar. Yəni, bəli. Siz sırf yəni, onu çatdırmaq istəyirəm ki, izləyicilərimizə. Elçin bəy, yəni əskərlərimizlə bir yerdə video çəkmiş, başqa nəsə çəkməmişdi. Ona görə də ki, yəni burada bir minus nəsə yoxdur. Bax, mənim, mən o kişinin əziyyətini itirəmərəm, Kamil Zeynallı, o da bizim dostumuzdur, Göyçaylımızdır. Yəni bunu bütün Azərbaycan şahiddir ki. Sonra oğlanın adın, təxəllüsünün yadından çıxıb Elçin var. Elçinlə. Sağ olsun. Yəni biz, yəni bunun Azərbaycan... Xalqın gözü deyə tərəzidir də hamı görür. O sonradan çəkilənlərdə olan şeydir də indi. Bəli, ən çox belə Kamil Zeynallı oldu deyərdim. Yəni əskərlərimizin yanında. Əlbəttə, əlbəttə. Və Elçin Lənbərənski də oldu. Çox. Günay xan, bəs siz necə əskərlərimizin yanında oldunuz?
Çünki səhifəmizə yəni baxarkən heç bir görüntüləmə, video kadr yəni görmədim. Ona görə çünki mən sizi efirə yəni qonaqlarımızı dəvət etməmişdən öncə yəni araşdırıb baxıram, görüm yəni haralarda olublar, nə ediblər. Onun üçün yəni o sualı verdim. Bəli. Bizim hər birimizin borcumuzdur əskərlərimizə, ordumuza dəstək olmaq, yardım etmək. Mən də əlimdən gələn yardımı elədim, istəməzdim onu deyim. Yəni elə bir söz var, bu əlim verdiyin, sağ əlim verdiyin, sol əl bilməsə yaxşıdır. Amma əlimdən gələn qədər kömək elədi. İndi də borcumuzdur hər birimizin şəhid ailələrinə, qazilərimizə dəstək olmaq, kömək olmaq hər birimizin borcudur. İnşallah əlimizdən gələni eləyək. Bəli, elə mən məhz o sualı onun üçün verdim ki, çünki Günay xanımın səhifəsinə də baxanda, amma gördüm heç bir video kadr yoxdur. Məhz o sualı verdim. Təşəkkür edirik belə, yəni özünüz öz ayağınız üstə durduğunuz üçün və o ayaq üstə durduğunuzdan əskərlərimizə də yardım payı ayırdığınız üçün. Günay xanım, Günay xanım, siz toylara gedirsiniz də indi hal-hazırda, yəni. Bəli, gedirəm. Gedirsiniz. Bu günkü gündə, yəni pandemiya dövründə, yəni necə deyirlər, yəni musiqi, müğənnilərimiz toylar olmadı. Pandemiya sizin işinizə, sənətinizə təsir etdi? Yəqin ki, bütün hər kəsə təsir elədiyi kimi mənə də təsir eləyibdir, bəli. Təsir elədi. Bəli. Çox danışmadan və gənc istedadlı Günay xanım olduğu üçün, onun üçün də Günay xanına bir ifa alacaq və musiqiçilərimiz də bildirər ki, Günay xanım necə bir musiqi ifa etdi. Gəlsin Günay xanına bir musiqi gözəl. Gözəl olduğun əzərmət tamaşaçılarımız, yəni ifa etdiyidən sonra bildirəcək, görək necədir musiqisi. Dikenlerin acımadan yüreğime eken yârim bir kez sana aşkın ile kavrulmuşum, sevdan beni küleyledi. Töreleri aşireti senin için yeneceğim bir kez sana bağlanmışım ben kendimi unutmuşum aşkın ilgisi
aşka neyle kavrulmuşum, sevdan beni küleyledi. Derivanım, derivanım, köy kokumu da ceylanım. Derivanım, derivanım, köy kokumu da ceylanım. Teşekkür ederim Günay Hanım güzel bir musiki için. Musikçilerimiz de özleri yani bildirirler. Siz teşekkürlerim olduğundan sonra teşekkürlerim kimedir? Stil Kişi Geyimleri mağazasına. Siz de zevkli kişi geyimleri elde etmek istəyirsiniz. Onda Fəxriyə Hanım'a Nesrin Bey'e müraciət edirsiniz. Sizi zevkli kişi geyimleriyle təmin edəcəklər. Əlbəttə ki, ünvan Neftçilər metrosunun yaxınlığı Qaraqaray prospekti 81. Onun nəsənizə çatdırım ki, mənim adımdan gedən hər bir izləyiciyə 20% endirim olacaq. Əlaqə telefonu 055-496-97-17 telefonu sizin ixtiyarınızdadır, hörmətli izləyicilərim. Və təşəkkürlərim Günay Studiyayadır. Siz də xoşa gəlməz tüklərdən azad olmaq istəyirsinizsə, onda Əhmədli metrosunda yaxınlaşan Günay Studiyaya müraciət edirsiniz. Və Günay xanım onu da soruşuram ki, mənim adımdan gedən izləyicilərimizə endirim olacaq. Və əlaqə telefonu 055-346-7386 nömrəsi sizin ixtiyarınızdadır, hörmətli izləyicilərim. Siz də artıq tüklərdən azad olmaq istəyirsinizsə, onda Günay xanıma müraciət, Günay Studiyaya müraciət edirsiniz və Günay xanım da mənim adımdan gedən izləyicilərə əminəm ki, endirim olacaq. Və bugün ad gün təbrikim var. Günay xanımın bacı qızının doğum gündür, Fatimə xanımın. 12 yaşı tamam olur, onu ürəkdən təbrik edirəm. Anası Ülkər, xalası Sənubər, qardaşı Cavid və yenidən xalası Günay xanım təbrik edir. Uzun ömür, can sağlığı arzulayır. İnşallah gələn günləri xeyirli, uğurlu olsun. Səsi sorağı ali məktəblərdən gəlsin. Günay xanım, sizin də təbrikiniz varsa, buyurun, çatdıra bilərsiniz. Təşəkkür edirəm bu imkanı yaratdığınız üçün, minnətdaram. Buradan Fatiməni təbrik edirəm, 100 yaşasın, Allah xoşbaxt eləsin. Təşəkkür edirəm. Buradan təbrik edirik və təbriklərə qatılırıq. Günay xanım, necə bir, yəni sizin fikrinizdə bir musiqiçi kimi, necə, yəni xoşunuza gəldi musiqi və hansı səhvlər, irad tutmaq bilirsiniz ki, yəni ayıb deyil də. Ən azından irad bildirə bilərsiniz. Elə Vüqar bəy, siz götürərsiniz mikrofonu. Yəni, hər hansısa bir maniyələr oldu mu? Mənim ixtisasım xanəndəlikdir. Mən özümdə uşaqları hazırlaşdıracağam. İnşallah ki, qismət olar, gələrlər sizin verilişə də Allah qoysa. Amma xanımın da gözəl səsi var. İnşallah da öz üzərində çalışsa, daha da yəqin ki, gözəl olacaq. Gözəl mahnıları yazdırsın. Çalışsın, əsas insan gərək öz üzərində çalışa. Bir də ki, bu səs elə bir şeydir ki, mən bunu muğam ifaçılarına şamil edirəm. Estrada baxırsan ki, hər kəs türklər demiş, zatən oxuyur. Amma birinci gərək doğuşdan yarana bu istedad səndə. Mənim 5 yaşım var idi, yəni özümdən misal çəkirəm. O zamanlar mən oxuyurdum evdə, bizdə ümumiyyətcə Qarabağlılarda bilirsiniz ki, səs var, çoxları oxuyur. Mən 5 yaşımda getdim musiqi məktəbinə, yəni göstərdilər bizim böyük sənətkarımız Qəzənfər Abbasov. Qəzənfər mənə baxan kimi dedi ki, 6 yaşında mütləq birinci siniflə bərabər bizim muğam ixtisasına da gəlsin. Yəni 8 yaşım olanda müsabiqədə birinci yeri idim. 9 yaşımda beynəlxalq müsabiqədə oldum, orada da laureat oldum, ondan sonra Belarusiyada müsabiqədə oldum. Bir çox müsabiqələr, yəni bu doğuşdan gələn bir şeydir, onu demək istəyirəm ki, yəni o qalibiyyətləri mən deyim ki, öz üzərimdə işlədim, əziyyət çəkdim, yox, heç vaxt əziyyət çəkməmişəm. Hansı bir musiqiçiyə baxıb, yəni müğənni olmaq fikrinə düşdünüz, yəni müğənni? İlk oxunuşum bizim böyük sənətkarımız, mən o zaman oxuyurdum, indi onun mahnısını hər kəs oxuyur. Bizim böyük sənətkarımız Məhəbbət Kazımovun ən sevdiyim mahnısı Ay İlk Məhəbbətim mahnısı olub, Laçının mahnısı olub, onları ifa edərək bir çox müəllimlərimin də ürəyinə yol tapmışam və müəllimlərimin də buradan adını çəkmək istəyirəm. Bizim
gözəl sənətkarımız. Təbii ki, başda Qəzənfər Abbasov olmaqla gözəl sənətkarımız xalq artisti Aygün xanım Bayramova. Dəyərli sənətkarımız Teyyub Aslanov, bizim ustadımız, böyüğümüz, aqsaqqalımız Arif Babayev, Allah rəhmət eləsin Axan Abdullayev. Bir çox böyük sənətkarlardan mən təhsil almışam. Allah onları var eləsin. Axan müəllimə Allah rəhmət eləsin deyirəm. Tez bir zamanda Axan müəllim bizim necə deyərdim, böyük sənətkarlarımızın arasında itkilərimizdən çox böyük oldu. Axan müəllim mən dünyalar qədər çox istəyirdim. Bütün xalq sevirdi, tək mən yox. Yəni bax, əsas odur ki, uşaqlar birinci muğama müraciət eləsə daha gözəl olar. Çünki muğam anlayışı olan, demirəm muğamı tam bitirsin, heç olmasa muğamdan xəbərdar olsun ki, oxuduğu mahnı hansı muğam üstündədir, hansı ladda oxuyur, bunu oxusa bu mahnının arxasınca hansı mahnını oxuya bilər və düzgün quruluşda izləyicilərinə düzgün bir təbliğatda və təqdim eləyə bilər və belə şeylər. Və bu arada mən düşünürəm ki, belə danışdığım üçün mən də aparıcılığa keçim. Tural, nə deyirsən? İnşallah. Sizə uğurlar arzulur. Təşəkkür edirəm. Varlasa, amma belə həqiqətən fikrim var. Gözəl bir kanalın birində. Qismət olarsa, olar. Aparıcı kimi də bəli, fəaliyyət göstərərəm. İndi və indi baxıram ki, aparıcılar oxuyur. Müğənnilərimiz çox elə aparıcılığa gəlir. Bu müğənnilər də aparıcılıq eləsin. Olar. Və bir də üzr istəyirəm. Qardaşımızın, mən indi dedi, indi bildim ki, siz hansı ifaçısınız. O mahnıya mən bəlkə də bir 25 dəfə qulaq asmışam. Qubadlının dağları gözəldir. Yəni o mahnını mən çox sevdim. Bilmirdim həqiqətən siz ifa eləmişsiniz onu. Həqiqətən çox xoş oldu mənə. Allah sizə can sağlığı versin. Super. Bəli, bizim də Elçin bəyi bura dəvət etməkdə məqsədimiz odur ki, çünki musiqiləri eşidirlər sosial şəbəkələrdə, amma sizi üzdən tanımırlar. Yox, bizim sizdən də tanıyırlar. Biraz efirdə biraz adam fərqli. Bəli, fərqli görsən, amma daha fərqlidir. Amma belə yaxından daha fərqlidir. Bəli, çox izləyicilərimiz yəni bildirirdi. Məsələn, mən musiqiyə qulaq asanda bilmirdilər kim ifa etdiyin. Sizin bəs musiqi təhsiliniz var? Yox, xeyr, mənim musiqi təhsilim yoxdur. Prosto yəni qohumlardan oxuyan var, uşaqlıqdan həvəsində olmuşam. Yəni, heç ara getməmişəm də belə deyək, yəni, heç bir təhsil almamışam. Amma qohumlardan, yaxın qohumlardan, yəni oxuyanlar olub, hələ uşaqlıqdan da oxuyuruq, belə, amma sırf bir yaxın dedim, 2013-dən başlamışam. 2013-dən fasilə vermişsiniz, fasilədən sonra yenidə davam etmişsiniz. Bəli. Günay xanıma keçid alaq. Bəli, bilənlər bilir və bilməyənlərə də çatdırmaq istəyirəm ki, Bakıda nömrə bir lazeroloq, mən deyərdim ki, yəni, Günay studiyadır. Və bəyəqləri də az öncə çatdırdım ki, Günay xanım, mənim adımdan gələn izləyicilərə, tamaşaçılarımıza endirimlər olacaq. Bəli, bəli, Tural bəy, məni tanıyanlar bilir, necə bir ürəyə sahib olduğumu da bilir. Hər zaman Tural bəyin adını verib yaxınlaşarlar, bəli, xüsusi endirimim olacaq. Bəs, inşallah. Bəs mən nömrə 1 dedim. Siz özünüzə nömrə 1 deyirsiniz. Mən hər zaman deyirəm ki, hər bir insan öz üzərində işləməlidir. Şükür, indiyə qədər kifayət qədər uğurlarım var. Yenə də deyirəm, azdır. Amma məni sevənlər bilir, tanıyanlar bilir. Nömrə bir olduğumu da onlar təsdiqləyirlər. Bəli, elə mən o sualı almaq istəyirdim ki, Günay xanımdan nömrə bir olmağı siz özünüzə deyə bilərsiniz. Günay xanım bildirdi ki, yox, mən deyə bilmərəm. Sadəcə və yalnız izləyicilər, tamaşaçılar bildirə bilər ki, mən nömrə 1-əm. Elə siz nömrə 1-siz. Çünki bizim redaktorumuz əlaqə saxladı bəzi studiyalarla. O suala da keçid alacağam. Ora toxunacağam və Elçin bəydən trendə düşən və gözəl bir musiqisini alaq. Gəlsin Elçin bəydən musiqi və çox musiqini əvvəla yazıb. Bəli, bunun bizim Ülvi İbadlı dostumuz var. Buradan Bərdəlilərə də salamlayıram. Bərdədə yaşayır qardaşımız. Biz də salamlayırıq. Allahın ürəyinə görə versin. Hə, bu dəlim-dəlim son zamanlar çox populyar oldu. Ülvi İbadlı yazıb dostumuzdu. Gəlsin. Ay dəlim dəlim mənim dəlim, ya sən gəl ya da mən gəlim, keçmə məndən uzaqlara, olsun əllərində. Gəlimrüm nəfəsim mən, gəlsin olar bəsim mən, məni həyata bağlayan ən dəyərli kəsim mənim. Ürəyinə qurban olaram, həyatım baş tacım mənim, sənsən hər arzum diləyim, sənsən ehtiyacım mənim. Ay dəlim, dəlim, mənim dəlim, ya sən gəl, ya da mən gəlim, getmə məndən uzaqlara, qalsın əllərimdə. Ay dəlim,
Gözəl bir musiqi idi. Elçin bəy, siz bir çox musiqi müğənnilərlə duet oxumusunuz, amma sizin ifanızda ən çox bəyənilir. Nəyə görə məhz o duet ortaqlardan sonra ayrılmışsınız, yoxsa oxumamışsınız? Nəyə görə məhz sizin ifanızda bəyənilir musiqi? Valla bir söz deyim, yox, heç ayrılmamışam, hamısı dostlarımızdır. Sadəcə... Ən çox sizin ifanızda bəyənilir, belə desəm. Başa düşdüm, sadəcə bir söz demək istəyirəm. Bunu etiraf eləmək lazımdır. Məsələn, mənim bu qardaşın oxuduğu mahnıyı mən nə qədər oxusam, nəinki mən, əməkdar artist, o bir mahnı var, məsələn, sırf özünə aid, o özü yazan mahnı. Belə əməkdar artist belə oxusa, o səs, o mahnı bu kişinin səsinə uyğundur. Fikrim çatı nə demək istəyirəm? Yəni, bu dərim-dərimi geçsin Azərbaycanda kim oxuyur oxusun? Mümkün deyil, çox sevilə. Əlbəttə, indi yəqin ki... Mikrofonu Vüqar bəyə götürüb, nə istəyim? Bu mahnı duetdi sizdə. Kimlə oxumusunuz? Bir də Qubadlının dağları. Onu da duet oxumusunuz. Mən birinci dəfədir bilirəm onu. Mən elə biləm, onu siz oxumusunuz. Mən onu sizin ifanızda həqiqətən sevdim o mahnını. Mən elə bir dəfə də hətta qardaşın nömrəsini axtarırdım ki, o mahnını yenidən bir nəfəs verərək, yəni öz ifamda bir var meyxanatçı janrında oxunsun. Bir var, biraz xalq üslubunda o mahnıya bilək. Müqar bəy, siz də üzrək müraciət etmək istəyir. Yanaşmaq istədim. Bəli, mən qardaşın elə mərifəti qanacağı, maşallah, öz yerində sənəti, səsi həqiqətən də sevilir. Yəni, bu faktdır. Bugünkü gündə bəli. Amma mən o mahnını tək sizin özünüz oxuduğunuzu düşünürdüm. Amma məyər ki, bir başqa dostumuz da oxuyub bu mahnını. Mən uğurlar arzu edirəm hər ikinizə də. Çox sağ olun. Müəyyən indi biraz səbəblər var. Düzdür, onu yazan dostumuzdur. Yəni, ümumiyyətlə, dueti yığışdırmışam da.
Çünki, yəni heç kəsin duet oxumursunuz, yoxsa oxumayacaqsınız? Yox, hələ ki oxumuram, dayandırmışam duet oxumağı. Mən sizin duetlərinizə baxanda ancaq bəylərlə oxumuşdunuz duet. Necə bəs xanımlarla oxumamışsınız? Nə bilim, balaq, təşdiq çox olur. Prosto, yəni, elə bəs, xanımlarla... İddianı irəli sürməmişsiniz və geri çəkmişsiniz. Valla, mən indi inşallah gələcəkdə bir, belə bir fikrimiz var, yəni bir xanımla. Amma yəni istəməzdim də, yəni mən öz fikrimi deyirəm ki, məndən oxuyan xanım müğənniyi başqası ilə duet oxusun. Hətta yəni, sırf, o qədər, bəli, o yəni, dərəcədə. Hə, razı olan indi var adam, Günay inşallah. Günay xanım heç kəsdə oxumayıb duet, yəqin ki, Günay xanım fikir mənim fikrimcə yəni qəbul eləyər. İddianı irəli sürərsiz yox, Günay xanıma bildim, qarşı, yoxsa... Zaman göstərir inşallah. Zaman. Biz siz qayıdaq o yaxşı verdiyiniz suala. Yəni bilirsiniz necədir? Bundan barışmayan insanlar da var. Cəmaət belə yenə deyirəm özüm bir şey kimi deyim, tərifləmək kimi çıxmasın. Cəmaət bu səsi sevir. Şirin çatdı. Ona görə də elə bir insan var ki, mənim ətrafımda, yəni gedir hər yerdə deyir ki, məsələn, falan mahnı mənə görə lordla desək partladı. Yox, amma mən onu nəzərinizə xalqın gözü tərəzi. Xalqın gözü tərəzi. Bəli, Gülər bəy dedi, bəli, qonaqlarımız da... Bir də deyirsiniz ki, meyxanada, üzr istəyirəm, kişi ilə yəni, duet oxuyur. Bu meyxanada çox bilirik ki, bizim yox, qardaşlarımız... Gülər bəy, ona görə... Yox, sonra onlar dueti saxlayanda deyirlər ki, ayrıldılar. Qadınla kişi duet ortağı olaraq ayrıla bilər. Amma kişi ilə kişi oxuduğu bir mahnını sadəcə onlarda ya bu tutmadı. O öz yoluna, öz janrına müraciət edir. Yenə eyni janrdadırlar da təbii ki. Sadəcə musiqi yönündən yollarını ayıra bilərlər, amma yenə də qardaş kimi, dost kimi qalırlar bir-birərinə, yəni hörmət ilə. Yadındadır Pərviz Bülbülə də bir dəfə bu mövzuya toxunmuşdu ki, kişi-kişi ilə duet oxuyaraqdan sonra ayrılmaq söhbəti elə bir şey yoxdur. Dost kimi də mərfətli şəkildə, qanacaq şəkildə bir-birinə, yəni o son qoymağı da elə son qoymaq lazımdır ki duetə. Yəni nə o deyir şiş yansın, nə kebab yansın. Amma qadından hə, ola bilər yolları ayrı deyir. İstəmirəm də məndən başqa məsəl üçün. Sadəcə mən bütün musiqiləri yəni Elçin bəyin ifasında dinləmişəm və bəyənmişəm də. Qonaqlarımız kimi də. Qonaqlarımız da yəqin ki Elçin bəyin ifasında bəyəniblər. Özləri. Vüqar bəy, sizdən də bir musiqi alacaq, amma bir sualım var sizə. Vüqar bəyə yaxınları, qohumları dəstək olurdu musiqi sahəsində və sizi hər hansısa bir nə ilənsə oxuyarkən rayon yerlərində onun nəzərinizə çatdırım ki, məsələn mən də başqa bir sənətin sahibiyəm, amma indi hal-hazırda aparıcı işləyirəm. Mən də restoranlarla, toyla bağlı işləyirəm hal-hazırda. Amma elə bir yəni yaxınlar, qohumlar olur ki, qınıyırlar. Siz o qınaq obyektinə çevrildiniz və sonra siz qabağa gedəndən sonra, irəliləyəndən sonra sizə əl uzadan da siz o əli arxaya çəkdiniz. Mən belə bir söz deyim, mənim sənətim elə sənət idi ki, yəni heç kimin, necə deyim, pis çıxsa da deyəcəm, heç kimin yəni gücü çatmazdı, yəni qınanlası olan bir muğam sənəti idi bu. Bunu bəli. Kim qınaya bilər? Onu qınaya mənlə gəlir ki, heç adam deyil. Yox, bilirsiniz necədir? Yəni amma, rayon yerlərində bəli, o var. Bildim, ki, bildim. Yəni... Amma məsəl üçün mən çox qohumların qınamağındansa dəstək olmağını üstün bilərdim ki, amma mən valla qohumlarıma canım qurban, amma heç birindən dəstək görməmişəm. Yəni hər zaman da məclislərində gözəl şəkildə də iştirak eləmişəm, halal xoşlar olsun. Amma heç bir, nə, bax, dəstək bilirsiniz nədir? Başqa bir müğənninin videosunu götürüb Instagram səhifələrində paylaşırlar. Söhbət mənim qohumlarımdan, mənim yaxınlarımdan gedir. Amma mənim elə mahnılarım var ki, məsəl üçün, mahnı peçat mahnıdır da, onu öz səhifələrində paylaşmırlar. Bunu paxıllıqca desəm, yanılmış olaram, çünki o deyir, canı canımdan öz qohumumdur. Yəni, elə insan var, bəlkə də bunu şu kəsmir, paylaşmır, amma yəni belədir ki, bəs mənim toya çağıranda huşu kəsir, yəni musiqiçi olduğunuz üçün çağırır. Hə, təmənnasız. Nəyə görə? Bəli, təmənnasız amma çağırırsa bəs indi ona nəyə görə paylaşır? Mən artıq belə bir qohumum, yaxınım olduğunu bildirmək istəmir izləyicilərə. Mənim qohumlara... heç bir qohumumdan, heç bir yaxınımdan heç bir gözləntim yoxdur. Nə musiqi sahəsində, nə dəstək olan, heç kim də mənə dəstək olan deyil, bunu da deyim. Cəmaata mən dəstək oluram. Yəni, sözümün canı odur ki, insan gərək öz ayaq üstündə. Bax, indi bəyək xanım dedi, Aynur xanım. Aynur xanıma mən baxıram, maşallah, elə əsl Azərbaycan xanımıdır. Yəni, o örpəyi ilə, onun oturuşu, duruşu, yəni o özünü bildirir ki, bu insan öz ayaq üstündə durub. Yəni, bu onun sənəti, çətin sənətdir. O bəli. Aparatların qiyməti də bilirəm ki, çox yəni, böyük bir summadadır. Yəni, dişi ilə, dırnağı ilə çalışıb onları alıb,
əziyyət çəkib. İndi biz də, mən özüm də əziyyət çəkmişəm, bugün bu yerə gəlib çatmışam, amma heç bir yaxınımın, heç bir qohumun köməyi olmayıb. Yəni, ummuram, deyin, niyə eləməlidir ki? Bunu mən özüm eləməliyəm, özüm öz ayağımın üstündə durmalıyam. Amma mən onlardan bir sən nəyi gözləyirəm? Həmişə o ummaq deyən bir şey var da. Sadəcə, məsəl üçün, səhifələrində mi deyim, WhatsApp statuslarında mı deyim, heç bir zaman o mənimlə bağlı bir təbliğat görməmişəm. Ki, hə, mənimdir, mənim qovumdur. Da, efirə çıxsam və yaxud yaxşı bir səsim gəlsə, təbii hamı deyəcək ki, bizim qovumdur, bəli, elədir, elədir. Belə bir qohumlarda, yaxınlarda elə bir xüsusiyyət var ki, nəsə pis gündə, dar gündə insanın yanında olmurlar. Amma nəsə bir səhv addım atan kimi tez onu zəng edib və yaxud da ki, o yaxınlara, qohumlara şey bildirirlər ki, ay, bunu belə niyə etdi, niyə belə oldu? Filan yerdə niyə filan sözü işlətdin, bəli, filan yerdə. Mənim nə bir axsaqqalım, nə ağ bir çəyim yoxdur ki, kimsə mənə dura, nə isə səhv tuta. Mənim axsaqqalım da, ağ bir çəyim də, valideynlərim də, anamdır, atamdır. Yəni, onunla Allah bütün valideynlərə can sağlığı versin. Onlardan başqa mən, o heç kimin sözü mənim üçün ötəri, keçəri, belə şeylər yoxdur. Çünki niyə? Hər şeyi ağılla mən görürəm. Mən özüm, yaşım az olsa da, mən ardısa öz ağlımı 50 yaşlarında belə görürəm. Yəni, mənim dostlarımın ən aşağı yaşı 50 50-dən 40, maksimum ən aşağı 30 ola bilər. Ondan aşağı, yəni yaşlarda mənim dostum yoxdur. Və hər kəslə salam, sağ ol, hər kəsə ürəyini açmasam, gözəldir. Vallahi heç kim heç kim istəmir. Allaha and olsun, mən bunu yaşamışam öz şəxsi həyatımda da. Sənə can-can deyən ola bilər, amma yəni ürəkdən can deyən olmaz. Heç kim heç kimə çörək vermir indi ki, zamanədə. İstəyər ki, qıraqlardan məsəl üçün hörmət görərsən ki, yaxınların sənə biraz soyuqluq eləyər, o sənə pis təsir eləyər. Amma sən elə bir şərait yarat ki, heç o soyuqluğu görmə. Öt keç. Allah hər birinə can sağlığı versin. Deyəcəklər, Vüqar qohumların qınır, xeyr, əsla elə deyil. Hamısı mənim canım, sadəcə ciyərimdir. Sadəcə qınamırsınız, olanı deyirsiniz. Sadəcə, yəni sənətin baxımından deyirəm də mən. Sənətin baxımından, ay Vüqar filan şey elədi, bunu elədi, gördüm, maşın aldı, ev aldı, neynədi. Amma demirlər ki, Allah sağlığına qismət eləsin, öz əziyyəti ilə elədi. Yəni, belə şeyləri demək lazım. Mən doğruları söylədiyim üçün deyir ki, düzü söyləyən həmişə düzdə qalar. Qoy, mən düzdə qalım, onlar gözəl yerdə qalsınlar. Bildiyimi eləyirəm və bununla da fəxr eləyirəm. Çünki doğru yoldayam, doğru ünvandayam. Və inşallah bu yaxınlarda da yeni bir proyektimiz var. İnşallah. Hə, elə bunu bax, iki dəfə bax, burada deyirəm. Bir aydan sonra inşallah ki, qismət olsun, daha gözəl bir şəkildə, daha gözəl bir şeylər olacaq. Onu da yəni Allah hər kəsin ürəyinə görə versin. Musiqi baxımdan yoxsa? Bəli, sənətin barədə. Siz bilirsiniz ki, bizim efirimizdə ifa edəcəksiniz o musiqini yoxsa? Yəni bu böyük bir proyektdir. İnşallah siz onu çəkib işıqlandıra bilərsiniz. İnşallah. Və nə deyim? Nəsə deyirdim, yadımdan çıxdı. Sözümün canı var idi. Nəsə gətirirdim sözümü. Qohumlardan, yaxınlardan, musiqidən danışdıq. Hə, yəni bir musiqini ifa edərkən məsəl üçün çalışırsan ki, elə bir mahnı oxuyasan ki, o bəyək, dedim ki, TikTokda yayımlanır. Abırsızlıq, həyasızlıq və necə deyim, pis bir şəkildə təbliğat o özü insanın birinci özünü hörmətdən salır. Özünü o, məsəl üçün, həyatda hər şeyini itirə biləcək bir insan düşünür ki, qoy, mən bu yola gedim. Amma mən hər zaman abrımı, həyamı, abrı, ən böyük abırdır. İnsan abrını itirdisə, ondan insan olmaz. Xanım yəqin ki, namaz qılır, başı bağlıdır xanımımızın. Günay xanım, bəli. Bəli. Bax, mən namaz qılmasam belə, Allah qismət eləsin, nəsib eləsin inşallah. Amma ürəyim hər zaman dinimizlədir. Hər zaman, yəni, pis bir şey ki, məsəl üçün, sənətimdə varsa, çönüb arxama indi, bax, məsəl üçün, deyirəm, yaxınlar dəstək olmaz, filan eləməz, odur, budur. Amma həmişə bir qohumlarıma belə baxıram ki, qoy onların başına həmişə mən dik tutum. Onlar, bax, bunu bilməlidir. Onlar bunun üçün mənə təşəkkür etməlidir ki, mən hər zaman onların başını dik duram. Yəni, mənim adım gələndə deyir ki, mənim qohumumdur, budur, budur. Vüqar bəy, bir söz deyim də, hər kəs, musiqidən sonra deyəcəm o sözü, o sualı, keçid ala Günay xanıma, Günay Müsədi. Günay xanım, siz ailəlisiniz, bir evladınız var, Allah saxlasın. Bəli. Siz necə? Bəs sənətinizdə, ailəvizdə nəsə problemlər yarandı musiqi ilə bağlı və ailəvizi sənətinizə qurban verərdiniz? Belə deyim ki, anam, atam tərəfindən bəli, narazılıqlar yarandı. Nəyə görə narazıçılıq yarandı bəs anam? Atam ümumiyyətlə qəbul eləmir, heç qəbul eləmir.
aramızda da buna görə biraz soyuqluq var. Bu dəqiqədə atamla çox soyuqluq var aramızda. Evladımla yaşayıram. Qızım üçün keçərdim. Əgər qızım istəməsə. Yəni indi hal-hazırda ailəlisiniz də, yəni? Bəli, mən hal-hazırda ailəliyəm. Ancaq sadəcə evladım üçün keçərəm. Bəlkə Günay xanım bundan sonra öncə qabağa gedərsə, məşhurlaşarsa və bəs ondan sonra bəli, barışarlar. Elə bir əgər icazə verirsənizsə, bilmirəm, papam əgər izləyirsə, bu verilişi izləyəcək və yaxud da yox. Papamı çox istəyirəm, buradan demək istəyirəm. İndi hal-hazırda. Küsülü, çünki hal-hazırda papamla. Onu çox istəyirəm. Acaba demək istəyirəm. Dəfələr, yəni barışmağa, necə deyim, göstərmişsiniz, yoxsa? Çox görsətmişəm, çünki papam, biz 4 qızıq evdə. Ən balacaları mənəm və məni ən çox istəyən papam idi. Ona görə bizdə biraz ordubatlıyam mən belə. Bizdə biraz belə qızın müğənni olmağına, biraz evdə biraz pis baxırlar. Ona görə də biraz soyuqluq yaranıb aramızda. Demək olar ki, əlaqəmiz kəsilib. Atabızın adı nədir? Söhrab. Söhrab? Söhrab. Söhrab. Bəli. Mən buradan Söhrab əmi deyim, dayı deyim. Ona üzümü tutub deyirəm ki, gözəl səsi var, qoyun, yəni oxusun. Pis bir işlə, pis bir sənətlə, yəni məşğul deyil. Gözəl, əgər Allah bu səsi buna veribsə, nə xoş bunun Günay xanımın halına ki, yəni o səsdən istifadə etməsin. Ona görə də mən xahiş edərdim ki, Günay xanımla barışsın və kövrəlməyin, siz də istəməzdim, yəni kövrələsiniz Günay xanım, heç də. Ona görə də çox danışdırmayaq sizi, Vüqar bəydən gəlsin, gözəl bir musiqi. Bir nəfərin acığına, bir nəfərin elə onun acığına. Olsun arzum dileğim, ele sana.
Gözəl bir musiqi idi Vüqar bəy. Musiqini kimə həsr etmişsiniz, yoxsa kim yazıb musiqini? Musiqi kimə? Hələ bayaq demişəm ki, həsr etmək yoxdur. Musiqi bizim dəyərli bəstəkar dostumuz, həm də musiqili meyxana ifaçısı Nemət qardaşımıza aiddir. Və mahnının aranjmanı mənim çox dəyərli qardaşım, dəyərli dostum və 5 ildir ki mənlə işləyən gözəl sintezator ifaçısı Musa Bağırsoya aiddir və buradan da təşəkkür edirəm hər birinə. Bəli, çox sağ olun, çox gözəl təşəkkür edirəm. Vüqar bəy, az öncə xatırlatdım ki, sizə bir sualım olacaq. Elə bir, hansı çətinliklərlə sənətə gəlmişsiniz və hansı çətinlik, elə bir anlar, elə bir xatirələr var mı? Siz kövrələsiniz ona görə. Mən o çətinliklərim çox olub. Yəni, onu bugün danışsam, xanım bayaq ağladı, vabşi xanım ağlayacaq, xanımı sustura bilməyəcəyik. Həqiqətən çox çətinliklərim olub və onu yəni danışmaq üçün gərək bir dənə mənim üçün veriliş hazırlayasınız ki, mən gələm oturam, onu danışam, çünki çox uzundur. Və elə ən çətinliyimizin bizim qaçqın düşdüyümüz vaxtlardır. Qaçqınçılıqda yəni çox çətinlik çəkmişik, çox əziyyət çəkmişik, amma şükür Allaha bugünkü günə yəni gəlib çatmışıq. Bugün necə deyim, ürəyim istədiyi şeyləri eləyə bilirəm. Ondan sonra həm maddi cəhətdən, həm mənəvi cəhətdən özümü çox yaxşı hiss eləyirəm, xoşbəxt hiss eləyirəm. Hər kəsə Allahdan bunları arzu eləyirəm. Əsas bunlardır, o da öz əziyyətimlə, yenə də deyirəm bunu dəfələrlə vurğuluyuram ki, öz əziyyətimlə. İndi qıraqdan biri deyir, bəxtəvərdi, ay, belə eləyir, elə eləyir. Tək Allah onlara məndən də qat-qat yaxşısını qismət eləsin. Onlar heç kimə bəxtəvərçiliyi arzulamasınlar, özlərində hər şey olsun. Bəli, gözləri özlərində olsun, düz deyir qardaşımız. Ya, indi o da yaşayıb da mənim yaşadıqlarım. Və bir də sən mənə demişdin ki, bir gözəl mahnı var. Bizim qazimiz də mahnını ifa eləmişdi. Bəli, bəli, talih. Vətən yaxşıdır, mən bilirsiniz o mahnını. Bəli, Xudayarın, Xudayar təsnifi də. O mahnını bir dostumuz bugün gələndə onun qısa fragmentini məndən istəyib, video şəklində. Mən istəyərdim onu buradan canlı-canlı ifa edeyim və bunu da deyim ki, bu mahnını 6 il bundan öncə mənim Instagram səhifəmdə də var. Heydər Əliyev sarayında ifa eləmişəm mən. Deyirlər, mahnı unudulmuşdu. Xeyr, mən bu mahnı heç vaxt unutmamışam. Allah rəhmət eləsin Xudayar qardaşımıza da. Yenidən mahnıya nəfəs verdi. Bu arada Xudayar mənim uzaqdan bir qohumluğumuz var. Allah rəhmət eləsin, yeri, yatdığı məkanı cənnət olsun. Necə ki, şəhidlərimizin məkanı onsuz da cənnətdir. Və o mahnını mən həyatda ən sevdiyim mahnı olub və Xudayardan sonra da mahnıya daha da çox bağlandım, daha da çox sevdim. Amma yəni mahnını bizim böyük sənətkarımız Əli Baba Məmmədovun repertuarından Vətən yaxşıdır və indiki Xudayar təsnifi mahnı belə gedir. Qısaca bunu bir bənd mən ifa eləyəcəm. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başında duman göründü, duman göründü. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başında duman göründü, duman göründü. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan üçün laləzar vətən yaxşıdır. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan üçün laləzar vətən yaxşıdır. Ah, hiç sorma vətən nədən yaxşıdır, Adı gəlcək ölüm xəndan göründü, xəndan göründü. Xudayar sorma nədən yaxşıdır, Adı gəlcək ölüm xəndan göründü, Dastana döndü. Sən bəşə bir mahnı oxuyun. Hə? Bəşə bir mahnı oxuyun. Dumanlı dağların başında dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum.
dumanlar başımda, dastana döndü, dastana döndü. Geçti hayalimdan öz güzel yurdum, dumanlar başımda, dastana döndü, dastana döndü. Deyirler bülbülə çəmən yaxşıdır, insan üçün lalə zar vətən yaxşıdır. Şair sorma vətən nə də yaxşıdır. Adın gəncə könlüm dastana döndü, dastana döndü. Şair sorma nə də vətən yaxşıdır. Adı gelcek ölüm, dastana döndü, dastana döndü. Hudayar kardeşimizin ruhuna gelsin, Allah rahmet eylesin. Bəli, bəli, sanki ölümünden xəbərdar imiş deyə, özü dastana döndü. Bəli. Gözel bir musiqidir. Bir söz var deyir, iyid ölər, ama adı qalar. Bütün bəli. Azərbaycanımız için her zaman bütün şehitlerimizin, bütün iyidlerimizin adı, təbii ki, yaddaşlarda, tarixdə qalacaq. Şəhidlərimizə Allahdan rəhmət diləyirik, yaxınlarına səbir, hövsələ və qazilərimizə də Allahdan şəfa diləyirik. Elçin bəyə bir sualım olacaq, ondan sonra keçid alacaq, Günay xanımdan musiqi alacaq. Elçin bəy, bəs siz hansı çətinliklərlə irəli gəlmişsiniz? Çətinliklər kimdə olmur ki, hamda hər kəsdə olur çətinliklər. İçi öz valideynlərim qarşıq, Allah canlarını sağ eləsin. Yəni razı olmayıblar oxumağıma. Qoymurdular oxumağa. Yəni oxumağım bəli. Biz öz işimiz var. Yəni indi açıqlamayacağam. Yəni özümün xırda da olsa bir biznesimiz var. Yəni atamla qalıb. Məndən başqa, yəni başqa bir işlə. Hə, bəli, atamla yəni qalıb biz xırda bir biznesimiz var özümüzün. Yəni atam heç razı olmayıb bu işimə. Həmişə deyib getməyim, adi aranjmana gedirdim mahnı yazdırmağa. Hə, aparıb o pulu aranjmana verim. Ama bu üçün də yani görür deyir ki, hə, yani ona görə deyirəm ki, əziyyət çəkmə. Əziyyət bir insan nəsə bir məqsəd qoyursa qabağına, o məqsədlə getsə heç vaxt uduzmaz. Heç kim uduzmaz. Yani düzgün məqsəddə olan adam, düzgün yoldan adam uduzmaz heç vaxt. Biz də Allah can sağlığı versin atamıza və gözəl, əgər siz bugünkü gündə reytingdəsizsə, birinci yerdəsizsə, bəs niyə də oxumayasınız? Oxumaq, yəni... İnşallah. İnşallah. Bilirsiniz necədir qardaş? Bax, badə bu trend var ha. İndi qismətdir. Bax, məsələn o dəlim mahnısı. Heç mən bilməzdim yəni belə işləyər. Dünən bir məclisdə olmuşam. Axır gördüm o müğənnilər bizdə var da, yəni bəziləri, hamısını şamil edəmirəm təbii ki. Dedim ki, mikrofon aldım əlimə, dedim ki, mən bir də özümə söz verirəm ki, elə mahnı oxuyacağam ki, trendə düşməyim. Orda bir qardaş var. Dedim, niyə dedim? Çünki hamı ilə düşmən düşmüşəm. Hə, qardaş. Mən neyim, bu xalq sevir də qardaş. Nəyin ki Azərbaycan xalqı, bu dəlim yəqin ki hamı şahiddir. Bütün Türkiyə, Gürcüstandır, İran əhlidir, hər kəs yəni sevilib. Mən trendə düşəndən çox adamdan düşmən düşmüşəm. Amma istəməzdim təbii ki. Vallahi yeah. Mən heç kimin paxıllığını çəkməmişəm. Hə, amma bir şəhərdə var, tanımaq olur da. Bəli. Tanımaq olur. İnsanları bəli. Sırf tanımaq istəyirsinizsə ona olur, görə bəli. Önə getmək lazımdır. Önə bəli. Günay xanım da dinləyir musiqiləri və sizi həqiqətən bəli, mən sizin musiqilərinizə indiyə kimi tanımayan bir insan yoxdur. Bütün kanalda Günay xanım, təşəkkür edirəm. Deyirsiniz ki, mən sizi niyə öncədən tanımamışam və Tural qardaşımız da deyir ki, Vüqarı hər kəs tanıyır. Yəni mən bunu deyib həm özümü, həm də burada oturanları. O ulduzluq xəstəliyi məndə yox deyir. Başa düşürəm. Gəlibsin verilişdə otururlar ya. Evet. Ay mən belə elədim, mən çox şey eləmişəm. O sözü kimi atırsınız ki, bizim verilişimizdə oturub. Yox, yəni çox hansı müğənniyə sözü atardınız? İndiki də müğənnilərin çox elədi. Amma məsəl üçün bax, mən çox konsert vermişəm, bəli, çox böyük Azərbaycanın neçə ölkələrdə mən təmsil eləmişəm. Bunu hər dəfə deyəndə utanıram. Niyə utanıram? Deyəcəklər ki, özünü reklam eləyir. Amma ölkəmi təmsil elədiyim üçün də fəxr eləyirəm. Hər zaman birinci olmaq hər adamın qisməti deyil də. Hər ölkədə təmsil elədikcə birinci ol. Və getdiyin ölkədə erməni də var o yarışmanın içində və erməni olur 9-cu, sən olursan 1-ci. Azərbaycan bayrağı qaldırılır. Yenə mən oxuyuram. Yenə heç onların çünki mən nəyə görə dedim ermənilərin. Sizi tanımayan? Çünki bütün kanallarımızda çıxış etmişsiniz. Bütün kanallarımız da olmuşsunuz deyə. Ona görə yəni dedim, sizi yəni tanımayan insan olmaz. Ən çoxdakı yəni ATV-də də görmüşəm,
digər kanallarımızda, bütün kanallarımızdan dəvət almışsınız, hətta canlı ifa etmişsiniz. Mən sizin səhifəsinizə baxış edərkən, yəni gördüm ən azı. Ona görə də mən sırf yəni o məqsədlə dedim ki, yəni sizi tanımayan yəni yoxdur. Bəli, yəni tanıyırlar. Günay xanım, siz də nəsə demək istəyirsiniz? Buyurun. Sözünüzü deyin və keçid ala Günay Mürsəlidən növbəti bir ifanı. Yox, mən demək istəyirəm ki, Elçin bəy tanıyırdım. Yəni YouTube-da mahnılarını görmüşdüm. Dəlim dəlim musiqisi ilə yoxsa? Yox. Əvvəl o Qarabağa ait mahnıları vardı. Biz onları Qabağda, Düşməni Dağda. Vurğulamaq istəyirəm ki, səsini çox gördüm, çox bəyəndim və təəssüfisi keçirirəm indiyə qədər sizi dinləmədiyim üçün. Bundan sonra mahnılarınızı dinləyəcəm. Bu istedad sizə hardan gəlib? Necə öyrənmişsiniz yəni belə oxumağı? Heç bir deyirsiniz musiqi müəllimi yanına da getməmişsiniz? Mən heç bir musiqi müəllimi yanına getməmişəm. Heç bir musiqi təhsilim də yoxdur. Öz-özümə internetdə baxa-baxa hansı mahnılar mahur üstündədir, seygah üstündədir, şur üstündədir. Yəni bunları özüm öz gücümlə öyrənməyə çalışıram belə deyək ki. Hələ ki öyrənməmişəm, öyrənməyə çalışıram. Bir də adını çəkməsəm ayıb olar. Sinizator ustası var, gözəl musiqimiz Xəzər var. Onun köməkçiliyi ilə məşq eləyərək yavaş-yavaş yenə deyirəm sizin qarşınızda mən öyrənməyə çalışıram. Yəni belə deyək ki, səhvlərim olsa da üzrlü hesab eləyin. Hamıdan üzr istəyirəm. Gözəl bir ifa. Sənə də dərin minnətdarlığımı bildirirəm. Dəvət elədiyin üçün. Təşəkkür eləyirəm. Çox sağ ol. Belə gözəl insanlarla, Günay xanımla şad oldum. Yavaş-yavaş verir. Elçin bəylə, sizinlə daha çox şad oldum. Çox minnətdaram. Çox sağ ol. Bəli, verilişimizin sonlarına yaxınlaşdıq ki, Günay bir aradadır. Günay xanım, siz də təklifimizi yerə salmayıb gəldiyiniz üçün təşəkkür edirəm gəldiyiniz üçün. Və burdan efir qarşısında salamlarımız, təşəkkürlərimiz kimə var? Və mənim də sizə əlbəttə ki, təşəkkürlərim olacaq siz təşəkkürünüzü bildirdikdən sonra. Buyurun. Çox sağ olun, Tural bəy. Minnətdaram dəvətiniz üçün. Mən burdan mənə dəstək olan, məni mən eləyən ilk növbədə Allahıma çox şükür edirəm. Sonra da burdan valideynlərimə çox təşəkkür bildirirəm. Var olsun atam və anam. Çox sağ olun. Allah bütün valideynlərimə can sağlığı versin. Mən Günay xanımın olduğu müddətdə də anasını görmüşəm və buradan əllərindən öpürəm. Uzun ömür can sağlığı arzulam və daima Günay xanımın yanında olsun. Allah sizi ona çox görməsin, nə də onu sizə çox görməsin. Və siz də xoşa gəlməz tüklərdən azad olmaq istəyirsinizsə, onda Günay Studiyaya müraciət edirsiniz, hörmətli izləyicilərimiz. Ünvan, Əhmədli metrosunun yaxınlığı, əlaqə telefonu 055-346-73-86. Bəli, nömrəsi ilə əlaqə saxlayırsınız və mənim adımdan gedən hər bir izləyiciyə endirim olacaq əlbəttə ki, əziz izləyicilərimiz. Və Şəbnəm xanım da gülərüz personalla sizi qarşılayıb və yola da salacaqlar. Heç ruhunuz belə incimeyəcək. Düzdür, onu nəzərinizə çatdırım ki, mən salonda olduğum müddətdə də biraz yəni, müştərilər çox olur. Onun üçün də yəni, heç bir incilik yoxdur. Mən Günay xanıma sual verəndə ki, Günay xanım, yəni mən bu qədər gözləyəcəm. Günay xanım mənə nə söz dediniz? Onu zəhmət olmasa efrimiz vasitəsilə özünüz deyərdiniz. Tural bəy həmişə şikayət eləyəndə ki, gözləyirəm, bu qədər gözləmək olmaz. Deyirəm, yaxşı lazer olub, müştərisi çox olur. Bəli, elə vaxt olub ki, saat 9-a qədər gözləmişəm. Bəli, saat 9-da Günay xanım özü mənim maşından aparıb, yola salıb. Və bəli, ona görə də ki, yaxşı lazer olun, müştərisi çox olar, hörmətli izləyicilərimiz. Siz də Günay xanıma müraciət edirsiniz. Əlaqə telefonu 055-346-73-86. Günay xanım və Şəbnəm xanım. Və onun nəzərinizə çatdırım ki, hörmətli izləyicilərimiz, Şəbnəm xanım buradan inciyər və məni öldürər. Skayla da bağlı hər hansısa bir üzvüzdə nəsə problem olarsa, 070-346-73-86 nömrəsilə də əlaqə saxlayıb və Şəbnəm xanıma da müraciət edə bilərsiniz. Şəbnəm xanım da üzvüzdə heç bir, necə deyim, sizi gözəl gülüşə bəxş edəcək, belə deyərdim. Və geyimim üçün də, bugünkü geyim üçün də Stil Kişi Geyimləri mağazasına dərin təşəkkürüm və minnətdarlığımı çatdırıram. Gözəl ayaqqablar, şalvarlar, istədiyiniz bütün nələr varsa, Fəxriyə xanım və Nəsim bəy sizi geyindirib, keçindirib, gözəl halda yola salacaq. Təşəkkürlər Stil Kişi Geyimləri mağazası, əlaqə telefonu 055-496-97 telefonu. Sizin ixtiyarınızdadır. Ünvan Qara Qarayev prospekti 81 Neftçilər metrosunun yaxınlığı. Gözəl geyimlər əldə etmək istəyirsinizsə, onda Stil Kişi Geyimləri mağazasına müraciət edə bilərsiniz, hörmətli izləyicilərimiz. Və keçid alaq Elçin bəy.
Siz də son olaraq öz ürək sözlərinizi və sonda da Elçin bəydən də ifa alacaq. Son olaraq ürək sözlərinizi çatdırardıq və gəldiyiniz üçün də sizə təşəkkür edirik. Çox sağ olun. Buyurun. Dəvət etdiyiniz üçün sənətçi yoldaşlarımızı da salamlayıram bir daha. İndi ifa etdiyim mahnı, indi fikirləşirəm mahnın adı. Bu mahnı demək, bəlkə də bir ilə yaxındır məndə də, amma hələ də YouTube-da yoxdur mahnı. İlk olaraq bizim elişimizdə ifa edirsiniz. İkinci, yox, bir dəfə... Başqa kanalların birində ifa edirsiniz. Yəni, amma YouTube atmamışam da hələ. Çünki bu dərin mahnısı trenddə olduğuna görə hələ mahnı YouTube atılmayıb. İstəyirsiniz bir... o musiqi ilə trenddə olsun, ona görə yəqin ki, istəmirsiniz. Biraz indi trendin üstündə mahnı paylaşmaq hər dəsə bir düzgün gəlməz. Gözəl sənətkarımız, gənc sənətkarımız, dostumuz, şairimiz var. Oruc Aminə aiddir mahnı. Hələ bir ildə o mahnını almışam bunu. Hələ bir söz gəlişi dedi ki, indi fikirləşirəm. Mahnı da indi fikirləşirəmdir. İndi musiqini alacaq Vüqar bəy. Sizə də sonda dərin təşəkkürümüzü və minnətdarlığımızı çatdırıq gəldiyiniz üçün və sizin son olaraq ürək sözünüz. Son sözüm odur ki, sizin belişə uğurlar arzu edirəm. Sənin xətrini çox istəyirəm. Çox sağ ol. Mən kiməsə sən deyirəmsə, deməli onu özümə yaxın bildiyim üçün. Gələn bütün dəyərli dostlarımıza təşəkkürümü bildirirəm. Sizə təşəkkür edirəm Günay xanım. Hər zaman necə deyim, öz üzərinizdə işləyəsiniz, gözəl səsinizdə daha da inşallah uğurlar əldə eləyəsiniz. Çox sağ olun, təşəkkür edirəm. Günay xanım, mən sizə də təşəkkür edirəm, sizə də uğurlar arzu edirəm. Təbii ki, hər sənətin öz, hər peşənin öz mütəxəssisi var. Hər peşənin öz ustası var. Öz sənətimizdə ki, necə bizim, məsələn, xalq artistlərimiz var, əməkdar artistlərimiz var ki, sənətini gözəl icra edir. Sizin də sənətiniz budur. Siz də öz sənətinizi gözəl icra edirsiniz. Dedi, bir nömrədir. Həqiqətən elə sizin insanlığınız da bir nömrədir. Mən elə gəlir. Bu gördüyümü deyirəm. Elçin qardaşım, xüsusi şad oldum sizi tanıdığıma. İnşallah indi bir dənə mahnı istəyərəm mən sizdən, Allah qoysa. İnşallah qismət olarsa sizdən də bir gözəl mahnı oxuyarıq və indi sizin ifanızı mən də istəyərəm ki, sənin mən təqdim eləyim də. Gözəl bir musiqi, buyur. Bəli, mən sağolaşdım hörmətli izləyicilərimiz və salam şü tamam, bugünlük bu saatlıq işimiz oldu tamam. Meydim sizinlə Tural, Turallı efirimiz, məkanımız, ünvanımız isə əlbəttə ki dəyişməz olaraq qalır. Və sonda elə mən təqdim etməyəcəm, Vüqar Bəyci təqdim etdi. Elçin Göyçaylıdan gəlsin gözəl bir ifa. Çox mənə zülm etdi fələk, baxmadı göz yaşıma. Sən nə ki sən günlərimiz yazıldı yaddaşıma. Mən sənə qurban elədim ömrümü illərimi. Bir Allah bilir ki mən nələr gəldi başıma. Mən sənə qurban elədim ömrümü illərimi. Bir Allah bilir ki mən nələr gəldi başıma. Ay zaman keçir mən sənə örgəşirəm. İndi fikirləşirəm, get-gedə hər kəsdən uzaq düşürəm. İndi fikirləşirəm, bəlkə gözlərində adiləşirəm. İndi fikirləşirəm, bəlkə səhv edib sənə örgəşirəm. İndi fikirləşirəm, ay zaman keçir mən sənə örgəşirəm. İndi fikirləşirəm, get-gedə hər kəsdən uzaq düşürəm. İndi fikirləşirəm, bəlkə gözlərində adiləşirəm. İndi fikirləşirəm, bəlkə səhv edib sənə örgəşirəm. İndi fikirləşirəm. Səni düşünüb hər gecələr ağladım illərlə. Bəlkə gələrsəm dirimüt bağladım illərlə. Bəlkə də hiss eyləmədin qəlbimin ağrısını. O qəmli məktublarımı saxladım illərlə. Bəlkə də hiss eyləmədin qəlbimin ağrısını. O qəmli məktublarımı saxladım illərlə. Ay zaman keçir mən sənə örgəşirəm.
indi fikirləşirəm. Gec-gecə hər kəsdən uzaq düşürəm. İndi fikirləşirəm. Bəlkə gözlərində ahdiləşirəm. İndi fikirləşirəm. Bəlkə səhv edib sənə hırqəşirəm. İndi fikirləşirəm. Ay zaman keçir mən sənə hırqəşirəm. İndi fikirləşirəm. Gec-gecə hər kəsdən uzaq düşürəm. İndi fikirləşirəm. Bəlkə gözlərində ahdiləşirəm. İndi fikirləşirəm. Bəlkə səhv edib sənə hırqəşirəm. İndi fikirləşirəm. Dəyişir halım, dözmürəm bu ayrılığa, gəl qadanı alım. Mən səni öz ömrümə yazdım, həyatıma yazdım. Sən bunu dərk eyləmədin, bilirsən mizalım. Mən səni öz ömrümə yazdım, həyatıma yazdım. Sən bunu dərk eyləmədin, bilirsən mizalım. Ay zaman keçir, mən sənə örgəşirəm. İndi fikirləşirəm. Gec-gecə hər kəsdən uzaq düşürəm. İndi fikirləşirəm. Bəlkə gözlərində ahdiləşirəm. İndi fikirləşirəm. Bəlkə səhv edib sənə örgəşirəm. İndi fikirləşirəm. Ay zaman keçir, mən sənə örgəşirəm. İndi fikirləşirəm. Gec-gecə hər kəsdən uzaq düşürəm. İndi fikirləşirəm. Bəlkə gözlərində ahdiləşirəm. İndi fikirləşirəm. Bəlkə səhv edib sənə hırqəşirəm. İndi fikirləşirəm.